Bakının Binəqədi rayonunda Müsavat Partiyasının yerləşdiyi binadan 2 ədəd kondisioner uğurlayan dəstə üzvləri saxlanılıblar. Daxili İşlər Nazirliyindən verilən məlumata görə, Bakı Şəhər Baş Polis İdarəsinin Cinayət Axtarış İdarəsi, Binəqədi rayon Polis İdarəsi və 5-ci Polis Bölməsi əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat nəticəsində qeyd edilən hadisəni törətməkdə şübhəli bilinən hər biri əvvəllər məhkum olunmuş Zəngilan rayon sakinləri Toğrul Babayev, Məhəmməd Məmmədov və Qubadlı rayon sakini Elnur Əhməd tutulublar. Həmin şəxslərdən uğurluq yolla əldə etdikləri kondisionerlər aşkar edilərək maddi sübut kimi götürülüb. Faktla bağlı Binəqədi rayon polis idarəsində cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir.